Kalyer şokolad fabrikasından. Salamlar. Bu gün hara gəlmişik biz? Brokda yerləşən Kalyer şokolad fabrikasına gəlmişik. Hansı ki, Brokdan bu qatar məhz burada da dayanır. Qatardan düşdüyün anda bunu görürsüz. Brok fabrikası artıq burdan başlayır. O tərəflərə doğru məhz çox geniş bir yerdir. Kalyer 1819-cu ildə yaranan İsveçrənin ən qədimi şokoladlarından biridir. Hətta məncə ilk şokoladdır artıq. Burada getdikcən sizə qarşıma çıxan maraqlı yerləri göstərə bilərəm. Burada isə çox şirin bir qap var. Kalyer hələ də yeganə şokoladdır ki, şokoladda süd istifadə edir. Həqiqi süd. Süd tozu yox, həqiqi süd. İndi burada Nestle-ni görürsünüz. Çünki müəyyən müddət sonra Kalyer Nestle fabrikası ilə birləşib. Çünki bir Nestle çox böyük bir İsveçrənin şəbəkəsidir, şokolad şəbəkəsidir. Nestle ilə birləşib və ondan sonra artıq qlobala çıxıb. Normalda ancaq İsveçrədə idi. Ondan sonra qlobala çıxıb. Kalyerin qədimi şəkillərindən İlk şəkillərindəndir böyük ehtimal. Adını düz tələffüz elədiyimə ümid eləyirəm. Kalyer. Burada böyük ehtimal Kalyerin üz qabıqlarıdır. İçin çıxan üz qabıqlarıdır məsəl üçün. Şeylərin üzərindəki, şokoladların üzərindəki. Bunlar çox şirindir. Bu böyük ehtimal Kalyerin özüdür. Çox maraqlı. Aa, deyir ki, siz doğru kodu yazandan sonra qapını açın. Seyfin qapısını açın. Amma doğru kod nədir ki? Burada belə seyf var və deyir ki, doğru kodu yazanda qapı açılır. Amma kod nədir? Bəlkə 1819-dur? Yaranma tarixi. 1819. Ops, olmadı. 1800. Yenə yoxlayıram. Yox, olmadı. Bura indi bilet almağa gəlirik. Hər şey çox havalı görünür. 2010-da ən məşhur turistik yer adını alıb bura. Düz başa düşdüm sən. İkinci yer olub. Okey. Deməli dostlar, əslində bir nəfərin girişi 17 frank idi. 2 nəfərə 34 frank verəcəkdik. Amma mən möhtəşəm zəkam sayəsində az qala, yəni pulu ödəyərkən bir anda dedim ki, Swiss pass is free. Yox, is it free with Swiss pass? Dedi, oh, do you have Swiss pass? Dedim, əlbəttə. Çıxartdım şak deyə Swiss pass-ımızı qoydum stonsuna və biletləri free aldıq. Yes. Və başlayır. 15 dəqiqə sonra turumuz başlayacaq. Hello. Buradan biletimizi. Okay, thank you. Okay. Bizə belə bir şey veriblər burdan. Bunu qulağımıza tuturuq və Kalyer şokolad fabrikası haqqında məlumatların hamısını bizə deyir. Welcome to Maison Cayenne. This is a circle that is automatic, closed and a little bit dark, but then you're inside, okay? Please don't touch the wall, don't hang against the wall. What is the position of the glass of this Thank you, bye. Wow. Sadece bu böyle ihtimal lifti ya da liftiymiş düz demiş ha. Wow. Burada quşların səsini eşidirsiniz və bunlar təbii kakao ağaclardır, hansı ki bu kakaodan Kalyerin şokoladı hazırlanır. Thank you.
otaqda nə qədər qalacağınızı mən ilk öncə bilmədim ki, otaqda nə qədər qalırlar, amma qapılar öz-özünə açılır, yəni tur boyu. Wow. Böyük ehtimal bir ekranda nəsə göstərilir. İspaniya gələndən sonra dindarlarla xalq arasında dilemə yaranıb ki, bu əslində dindarlar deyib ki, bunu içsən adam, şokolatı içsən adam günahlar işlədir, insana kef verir deyə günahdır. Amma insanların çoxu da bəyənib də dadır. Sonra kilsə qərar verib ki, 2 stəkandan artıq şokolatı içmək günah caizdir, yəni icazə verilir. Daha sonra Fransaya gəlirdi. İnsanlar başlayıb onu digər bir içkilərlə qarışdırmağa, qarışdırıb elə içməyə. Deməli, aristokratiyanın süqutu zamanı sonuncu kraliça ən son anında şokolad içməyə, ən son yeməyə şokolad alıb. Ondan sonra da kraliçanı öldürmüş. Digər adamlar da çətrafda şək vermişlər, ancaq neçli onlar arasında innovativ olmalıdır. Şokoladdan uşaq yeməyi hazırlamağı kəşf eləmişlər. Və ilk dəfə o südlə qarışdıraraq, südlə və alt dağların suyu ilə qarışdıraraq şokolad təhvil eləməyi icad edib. Və iç şirkətini yaradır. O işçiləri 1000-dən çox adama satır işçilərə sayır. Pulları hesab verir burada. Hər yerdən çox qəşəng şokolad qoxusu gəlir. Bunlar şokoladların ilk istifadə olduğu banlardır. Buna nə deyirlər? Buna tökürlər şokolad. Nesillərin üstündəki nes deyən ki, quş yuvası deməkdir də. Qapı ağzında yaşayan quşların adından götürülmüş bir şeydir, neslə sözü. Burada şəkilləri var. Hə, o haqda məlumat edir. Məsəl üçün, tutaq ki. I'm Sondri. I work on our family.
hansı hissənsin, o haqda məlumat əldə edə bilirsən. Buna bax, qatar hərəkət edir. Və burada hər şey şokoladdandır. Doğrudan. 200 kg, bunun hazırlanması üçün 200 kg şokoladdan istifadə olunur. 2020-də hazırlanır. 100 saat bunun üzərində işlənilib. 200 kg şokoladdan 100 saat ərzində bunu hazırlayıblar. Çox, çox gözəldir. 10 illik yubileyinə hazırlanıb bu. Və qoxusu doğrudan da qəşəngdir. Sən buna əlvə alıb kakaonu buradan tünd qoxu gəlir, baya tünd iyi var. Çox qəşəng iyi var, bilir şokolad deyəcəyər yəni. Buradan deyici yaxınlaşdırıb, daha yaxından baxa bilərsiniz. Bu böyüdüz, güzgüdü böyük ehtimal. Deyir ki, əsasən şokoladın şokolad deyəndə bu kakao toxumlarını alırlar Madagaskardan və Afrikadan, Cənubi Afrikadan. Ancaq Ekvatordan aldıqları da olur. Yəni bu şokoladın hazırlandığı kakaodur. Ən saf formasıdır yəni ki, bu kakaonun ən saf formasıdır. Emal olunmamışdan əvvəl meyvəsidir yəni. Və qoxusu, şokolad qoxusu gəlir. Tüm şokolad qoxusu gəlir. Bu daş kimi görünür, ancaq çox da bəlkə bir şey deyil, dırnaq batır yəni. Yumuşaqdır bəli, dırnaq. Bu kakaonun yağıdır. Aa, kakao. Hə, hansı ki kakao batter var idi. Şokoladın hazırlanmasında xüsusi bir rol oynayır. Yəni bütün şokoladlarda var. O, buradakı şəkər tozlu və buradakı iyiləmə, qoxlamaq üçün olan vanildir. Qoxular çox şey var. Nədir ki bu? Şəkər çubuğudur ya da vanildir. Məncə vanildir, vanilə oxşuyur. Vanildir, çox şey var. Burada hamısının iyiləmək olduğu, məsələn bunu iylə deyir. Bunu burada hiss et deyir. Fındıq. Aa, bunda dad deyir. Yəni, bunu yemək olar. Məsələn, kakaonda nə yazılmışdı? Aa, kakaonda dadmaq yazılmışdı. Test. Kakaonu dada bilərik yəni. Çox acıdır. Amma yeyilir. Amma çox acıdır. Yəni, bu... Hamısını yemək olmaz. Aa, bu fındıqdır. Bunu da dadına baxacaq. Adi qorulmuş fındıqda. Bu da qorulmuş fındıqda qeyri adı hücum istəyirəməli. Fındığı gömləməliyibiz. Mən kariyerin dadı haqqında məlumat verəm. Fındığının dadı. Sizin fındığımızdan dadlı deyil yəni? Məncə də. Wow bir fındıq yəni. Deyil. Fındıq Türkiyədən gəlinmiş bu arada. İndi badam var burada. Qorulmuşdu bunlar. Badamı qoxluyuruq. Bunların qoxuları gəlmir. Amma yəni, burada da test yazılanları da dadırıq. Badamı da dadacaq təbii ki. Qorulmuş badam. Şokoladın xüsusi olmasının səbəblərindən biri də bütün xam malın sıfırdan istehsalından sonra kimi nəzarət edilir. Fındığına kimi, fındığın Türkiyədən alınır, qalın mallarına da sıxardan filan. Nə, ən başından axırına kimi nəzarət düzənləri. Bunu dünyada bir neçə dənə sadəcə şokolad firması yəni, hamısı eləmək. Və belə bir inək var. Nəsə, mən fındıqdan biraz da yiyəcəm. Wow, bir fındıq deyil. Burada fabrikin içidir və şokoladı necə istəsəm olmağına göstərir bizə. Şokolad ora yayılır, yığılır və oradan fırlanır və oradan dümdüz halda çıxır. Thank you. Hər il 365 gün ərzində 2.1 milyon kakao dənəsi istifadə olunur. Sonra hər ay ərzində 600 min litr süd istehsal olunur və hər dəqiqədə bir sıradan 90 bu sırada burdivis bu arxada olan sıradan belə bu tip sıradan 90 dənə mini şokolad istehsal olunur. Bir dəqiqə ərzində hər sıradan. Wow.
Burdan şokolad düz formada, oradan yaxılır. Burdan düz formada gəlir və burada kiçik-kiçik hissələrə bölünür. Kiçik hissələrə bölünəndən sonra üzərinə bir də ərinmiş şokolad axıdılır. Belə bol bir şəkildə. Və sonra parlaq şokoladımız artıq ortadadır. Daha sonra bu şokoladlar gördüyünüz kimi gedir. Bu soyuqdur, dondurulur burada, bəli, ərinmiş isti şokolad burada dondurulur. Orada aparat şokoladı, baxın, bir-bir götürür. İstehsal deyir bu formada olur. Keyfiyyətə nəzarət hissəsində və məsələn, orada görürsən ki, orada əyri çıxan, istehsaldan əyri çıxan şokoladlar filan seçib götürmüş. Bu yaxşıları seçir. Yaxşıları seçir, götürür və əyri çıxanlar bura gedir, qalır o qıraqda. Burada maketlərdir. Südlü şokolad, ağ şokolad və tünd şokolad. Və bu burada şokoladların hansı tərkibinin nələrdən ibarət olduğunu göstərir. Məsəl üçün bu südlü şokoladdır. Südlü şokolad baxın şirinləşdirilmiş, sweetened concentrate whole milk. Şirinləşdirilmiş südüdür, şəkərdir, kakao yağıdır, hansı ki bayaq böyük miqdarda göstərdiyimiz və kakaodur. Gördüyünüz kimi südlü şokoladda südün və şəkərin miqdarı çoxdur. Da südü miqdarı ən çoxdur daha doğrusu. Bu ağ şokoladdır. Ağ şokoladda ən gördüyünüz kimi heç bir kakao yoxdur. Süddən, həqiqi süddən yox, süd tozundan istifadə olunur. Məsələn, südlü şokoladı həqiqi südün özündən hazırlayırlar. Amma ki ağ şokolad süd tozudur, şəkərdir və kakao yağıdır. Süd şokoladda kakaonun gördüyünüz kimi miqdarı çoxdur. Kakao yağı azdır. Süd yoxdur və şəkər çoxdur. Qafiyə dedim. Burada hazır, baxın. Məsəl üçün, baxın, atı hazırlayır və atın ulduzların səsini qəhvəyə eləyib qırağına ağ tökəcək böyük ehtimal. Ora barmağımı belə eləyib yalamaq istəyirəm, təəssüf ki, olmur. Burada məsəl üçün, hello. Hello, how are you? Thanks, and you? Very well, I'm in. At, yes. At düzəldir orada. Your job is very interesting and also is very hard, I think that. Hazır versiyalarından biri de inəkli. Burada artık hediye olarak verirler bize şokoladı. Hello. Hi, how are you? Where are you from? Thanks, and you? I'm from Azerbaijan. Azerbaijan. And where are you from? Can I take a video of you? Yes, why not? Okay. Where are you from? I'm from originally Sri Lanka, I'm from Canadian Swiss, I'm Swiss. How many years do you work here? I'm working for now 33 years. Wow, this year. It's very long. Enjoy. It's all the same flavor, just different wrappers. You take each color if you want, it's all the same flavor. Thank you. Esnem bir növ götürdüyüm. Yeah. Ha, dedi ki, bütün hamısı eynidir, sadece qablaşdırmalar fərqlidir burada. Neyse, bunu burada yiyək bir dəqiqə. Dalılır. Artıq fabrikin özünü görürsünüz. Biz Lindt-də də görmüşdük, nə olduğunu tam dərk eləməmişdik. Amma bu şokoladı daha belə kremli, daha pürüzsüz hala gətirmək üçün olan bir aparatdır ki, içində olan bütün pütürcüklər belə yox olur və şokolad belə pürüzsüz bir halda alır. Yəni dumur-dumurluq içindəki yox olur. Bu başqa bir şokolad növüdür, Kalierin. Bunun dadına baxacam indi. Bayaqçından çox-çox dadlıdır. Tam mənim sevdiyim tipdə südlü şokoladdır. İçki şokoladlar buradan qırağa parlıq. Mədən formada zirvizə doldurum deməyib də. Yəni də qədər yiyə bilsən yedə burada. Burası yanına çay qaysaydı ələsin. Nəyəsə, mən bundan cibimə qoyacam şofar. Şofar orada götürəndə səsə qulansanda deyir ki, o dəqiqə yemə növbəti mərhələ sənə izah edəcək. İkinci mərhələ görmək, bax, şokoladı deyir gözlərinə, bax, rəngi, parlaqlığı deyir sənin rəngi, gözlərin kimi demək. Çünki keyfiyyətə nəzarət hissəsində ona da baxırlar ki, kifayət qədər parlaq olmalıdır. Şokoladın sürü parlaqlığı olmalıdır. İkincisi qulaq az, qulaq azıqda rükbət qulaq azmırsan, amma qırılanda fərqli səs çıxmalıdır. Üç növ şokolad var da bunlarda, qara, ağ və südlü. Hər birinin xırçılısı fərqlədir. Dişdə görək necə xırçılayacaq? Dişdəyəndə öp, əlində qıramda. Əlində qır, görək. Bu cəhərimi bulur.
kamerasını yaxınlaşdırmışdım. Çıq qədərdir. Bir az romantikləşdirdi qərbə hissəsində. Burası aydın məsələcə, qarşı qarşı, biraz 40 il. Daha sonra deyir ki, iylə. İyiləyəndə deyir, içərisindəki karamelin südü, hamısını nə bilir, ayrıca hiss eləyə bilirsən mi? Və doğrudan da qoxusu çox-çox qəşəyindir. Yəni, bu hər şokoladda bu qoxu yoxdur. Hissələr, alt hissəsi bura maraqlıdır. Deyir ki, dadına baxanda sizə bir deyir, tips verin də, tiyo verin. Şokoladı dişləyəndə deyir, hava ilə bir yerdə, dişinizin arasında bir hava çəkin. Bunda fərqli bir dad hiss eləyəcəksiniz. Söyledin? Yok. Ve aftertaste. Aftertaste ise bir şakadı dişleyende farklı bir dadarsan. Ağzında bırakan. Bir ara sonra farklı bir dadarsan. O da şakadı bu şey değil, insan bedeni. Reseptör bedeni bağlı. Bu da fındıklı növləridir. Nasıl teşekkür ederim. Görünüşü teşekkür. Şakaladlar, düzüblər, ağ şakalad. Mesela için sadə ağ şakaladdır. Hatta neden düzeldiğinde bu da yazın. Baxın, koyular. Qablaşdırması da var. Bu kakao yağı idi, bu şəkərdir, bu da süddür. Ağ şokoladın hazırlama prosesində və ağ şokoladın özüdür. İndi bunun dadına baxırıq. Dadlıdır. Mən ağ şokoladı çox xoşlayan biri deyiləm. Amma ki, yəni çox yağlı gəlir mənə ağ şokolad və həddən artıq şirin gəlir. İsveçlərin ən çox xoşladığı buymuş. Ağ şokoladdır. Mən ən xoşladığım budur. Qanımda belə İsveçləri yoxdur. Səfər, bunu sənin üçün çəkirəm. Ən sevdiyi şokolad ağ şokolad səfərin. Şokoladdır. Qəhvəyi və ağ şokoladın qarşıdır. Göstərək ki, buradan dadına baxaq. İçərisində bunun qara şokolad da var. Tünt. Dadlıdır. Bu badamlı şokoladdır. Baxın, göstərim. İçərisində və baldır. Bu nədir? Meal. What's meal? Bilirdi. Bal. Bal? Baldır, kakadır, badamdır. Meal. Ballı. Deyə mallı yaz bax, ballı. Çox dadlıdır. Bu yüzden xırçıltılı bir şeylər var. Waffle, waffle bu, deyəm. Hı-hı. Hələ əslində qoyurdu. Waffle. Waffle-lı, badamlı kakaoları dadı da. Bu köpənəkli də. Məncə məncə bu adi şokoladdır. Vanilli, hə. Bunu çox xoşlayacağımı düşünmürəm. Amma yenə də dadına baxıram. Bilməyə. Bu xoşdur, babam. Bu da antik. Bu da qara. Buna da baxacağım. Bu içi belə şokoladları heç bəyənmirəm. Yəni, mən sadə şokolad insanıyam, bunu bəyənmirəm. Partlayıram. Amma təbii ki, dadına baxacağım. Acıdır. Acı tünç şokolad. Hər yeri şokoladdır. 200 kg şokoladdan istifadə olunub bunu hazırlamaq üçün. So it's been made of 200 chocolate. Can I bite it? I also asked it. Can I bite it? If you do a much more better if you serve it to next to the chocolate. Serve it to you. Yeah. Or coffee. Burada içəridə workshop gedir, özləri öz şokoladını hazırlayırlar. Təəssüf ki, yer yoxdur, yəni bugün üçün rezervasiyalar full doludur, yox. Thank you, Və burada artıq çıxışdan sonra bizi gözləyir. Belə birisə, hansı ki, buradan istədiyini ala bilərsən, çox şirindir. Bir də bu şirinliyinə baxın, ay Allah, çox qəşəkdir. Bu da şokoladdandır, şokolad kompozisiyonu. Hər yerdə şokolad növləri var, fərqli-fərqli. Çeşidləri fərqli, maraqlıdır, məsələn, qəhvə üstü ağ şokolad. Wow!
çəkdiyim videodakı oğlan hazırladığı. Bax bu idi. Wow, çox qəşəng. Və onu bunu tək-tək əlş elədi və orada da əlş elədiyin xüsusi vurğuladı ki, bunların hamısı bir-bir bunun hamısı bir-bir əlşdir. Yəni içi boşdur yoxsa doludur? Məncə boşdur, yüngüldür. Dostlar, burada kim var? Burada kim var dostlar? Bu yaraşıq nədir? Deməli, burada o bayaqçı seyfin açmaq üçün dirəkdən açacağıq. Buradan başlayırıq. Burada QR kod skan edirik. 3 km yoldur, 1 saatdir. Yəqin ki, bu elə kəndi gəzdirir bu yol bizə. Məncə maraqlı olacaq. Və nəsə kodla bağlı da yəqin ki, ipuçlar yığacaq su yolundan bərabər. İndi gedirik. Burada belə işarələr var, hansı ki, bizə doğru yolda olub olduğumuzu göstərir. Bayaq bir idi, artıq 2-yə çatdıq. QR kodu oxudan da bizə xəritə açacaq böyük ehtimal. Görək indi. Xəritə açır və bizə maraqlı Everything began here, my dear Dekupe. Və artıq 3-cüyə çatdıq. 3-cü rota. Deyəsən 9 ya da 10 rotadan ibarətdir. 3-cü rotaya çatdıq. QR kodu 9 rotadır. 3-cüdən oxuduruq görək hara bizi yönəldəcək. Qısa ömrə nələr sıxdır. Bir fabrik sıxdır və görsən ki. Barkodan bir də burada. Bəy? 7. 5-dən 6 hara getdi. Arkadaşlar, biz yolu gəldik, amma 5 və 6. 100% də o da buralarda hansı işığın dirəyinin üstündə idi, biz görməmişik. İndi bir dənə, gör bir dənə qarıq daha qopacaq, nə deyilsilər ki bizə? Aşkım, bir çox şokolad götürmüşəm fabrikdən. Bir dənə qarıq daha qopacaq, nə olacaq? Yetişməyib. Simbolik olaraq, bəşə, biz uşaqlar deməli belə bir şey olur ki, simbolik olaraq deyə-deyə fabrikdən bir çox şokolad. İç də yox da. Atıranda 3-4 dənəsini götürmüşük də, burası məzəlmək üçün bir çox deyirəm. İnək. İnək deyirəm. İnəklərdir, İnəklər. İnəklərin hər birinin evi var. Mən deyirəm, burada adam qalır. Hətta deyirəm, şu nə qəşə yerdir. Sən nə o inəklər üçün? Nə qədər aşağıdırsa, bekləndi necə aşağıdırsa. Mən bura gələndə videolara baxırdım. Yəni, ən azından məlumatım olsun, belə danışım, məlumat verim deyə. Amma heç ona ehtiyac qalmadı, çünki özləri məlumat verdilər. Elvin bəy də sağ olsun. Sinxron tərcümə elədi bizə. Çox qəşəng idi, çox maraqlı idi. Mən çox böyük zövq aldım doğrudan burdan və videolara baxmışdım, heç biri bu yol gəlib o kodu açmamışdı. Məncə fikir verməmişlər sadəcə ona. Heç soruşmasaq biz də bilməzdik əslində. Soruşduq, biz şokolad alırdıq, sonda mağazaya yönəldisdi ən axırda. Şokolad alırıq orada. Orada kasiyerdən soruşdum ki, bəs siz oradakı parolu bilirsiniz, şey mənasını dedim ki, mənə parolu desin. Dedi ki, hə, mən bilirəm, sən bilirsən, bəs. Dedim, yox, bilmirəm. Dedi ki, bilmək üçün bəs bunu eləməlisən də, bir saatlik hikingdir. Bir saat gəlirsən və yolda sizə göstərdim o QR kodları oxudursunuz, orada hər birində tapmacalar verilir. O tapmacalar tapırsınız, 10 dənə, 9 dənə tapmacadır. 10 dənə, sonuncu, sonuncudur. 8 buradadan və biz yuxarıdır. 8 yuxarıdır. Məsəl üçün, baxın. Yox, yuxarı, ox deyil bu. Sadəcə QR kodda oxulanda üstündə ox işarəsi olur. Deməli, bu da 8-ci tapmacadır. Məsəl üçün, indi bunu tapacağıq. İndi bunu tapacağıq və QR kodu oxuduruq da. Ondan sonra da gedirik orada kodu açıb içinə nə çıxarmıyor. İnşallah bu boyda bu iş satxıyor, bu boyda şokolat verməzlər. Arkadaşlar, gəlib çıxdıq hara? Başladığımız yerə. Və kodu tapdıq. Kod nə idi? Avqustə 56. Gedirik onu yazmağa. Səhv olsa, avqustə 57. 58, 59. Yəni, tap... Rəqəm 9-u biz itirdik, 9-u görmədik. Yəni, yolda 8-dən sonrası yoxdur bizdə. Amma təxminlərimizə görə, ifuslarının bizə verdiyi şeyə görə düşünürük ki, odur. Deməli, 9-cu kod buraymış. 9-cu, indi bunu QR kod oxub, kodu yazacaq. Vaqondur. Burada sonuncu QR kod var axırda.
Onlar ipuzlardı və onu yazdırıq ora. Yoxluyuruq ki, QR kodumuz doğrudurmu? 56. Və yes, QR kodumuz doğrudur. Deməli, burada necə olacaq? Avqust 56 bura necə yazacaq? Hə, burada hərflər də var, rəqəmlər də. Yəni, görək. Heç 56 yazanda açıq? Yox. Yox. Bir də avqust nə hərf hərf yazmalıdır? Yəqin. A, U. Niçə də basdım bəzi hərflər? Aa! Vav! Dev kodumuz da buradaymış. Alexandra Keyler. Hə, bunu şey, resepsiyonda deməliyik. Hə, resepsiyonda deyirik, o bizə oradan şokolad verir. Cep resepsiyonda deyirik. Wow. Bunları götürüb gedə bilərik, görürsən. Bəlkə hədiyə bulur, yoxsa. Yox, bunlar elçi olan simvol, qəlib. Bura gəlsəz, bu kodu filan tapmasaq, axtarırsınız. Cenk kassada deyir ki, Alexander Keller. O sizə şokolad verəcək yəni. Deməli, thank you very much. Thank you, bye bye. Deməli, şokoladlarımızı götürdük. Burada bir personala o kod deyirsən və şokoladı verir. Sonra da biz təsadüfən bir personal dedik, bizə şokolad verdi. Sonra o birinə dedik, şokolad verdi. Sonra o birinə dedik. Baxın bu üstü yumru olanları, uzun olanları. Yəni bir tıx şokoladı hər personala kodu deyərək şokoladları götürüb gəldi. Çünki niyə deyək? Çünki 3 kilometrdən çox yol yermişik 1 saat ərzində. Məncə enerji yıxmalıyıq və bu şokoladı hak edirik. Pulu ilə şokolad almışıq. Yəni. Bu arada biletə də pul vermədik, süs pəsimiz var idi deyə. Çox maraqlı idi. Çox qəşəng, əyləncəli bir deneyim idi mənim üçün. Experience. Dostlar, Elvin dedi ki, bununla başında gəlsə, səhv bunu alacam. Təbii ki, mən də mərc var, mən varam yəni. Cəb başı üst dəvə divara vur, cəb. Ama kazandım.